Hörmətli və əziz yeni çağrıçılar. Bir gün bir padşah özünə bağban axtarır və bağban olmaq istəyən namizədlərə bir toxum verir. Onlara bir müddət ərzində toxumu yetişdirmələrini tapşırır. Bir müddətdən sonra namizədlərin hamısı əllərində dibçəklə gəlirlər. Amma onlardan birinin dibçəyi boş olur. Padşah da həmin namizədi bağban seçir. Açıqlaması da bu olur ki, toxumlar yararsız idi. Mən onları sizə verməmişdən öncə isti suya salıb çıxarmışdım. Mənim üçün burada əsas məqsəd ağac yetişdirməklə bərabər həm də dürüst insanı işə cəlb etmək idi. Dürüst olmağa çalışan və öz fəaliyyəti ilə bunu təbliğ edən hər kəsə salam olsun. Yeni çağırışların yeni mövsümündə hər birinizi xoş gördük, əziz həmkarlar. Bugün idealist olmağı özünə yoldaş seçən çox maraqlı bir qonağımız var. 100 Qlobal Təşkilatının, o cümlədən yeni ideyalar istehsal edən idealist qrupun yaradıcısı və rəhbəri, Finanser Qrup Restoranlar şəbəkəsinin həm təşkilçisi, yaradıcılıq, yaxşı həyat və sair mövzularında kitab yazan, bir sözlə sahibkar, kreativ direktor və yazıcı Sakku Tueman. O həm də televiziya sahəsində 20 illik təcrübəsi ilə çox sayda layihənin və verilişin müəllifi olub. Yaradıcısı olduğu 100 Qlobal Təhsil Təşkilatı hər il dünyada 100 ən ilham verici və innovativ ideyanı araşdırıb paylaşır. Geniş miqyaslı innovasiyaların tətbiq edilməsində köməklik göstərərək məktəblərin inkişafına töhfə verir. Yeri gəlmişkən dəvətimizi qəbul etdiyi və çox dəyərli vaxtını bizimlə paylaşdığı üçün qonağımıza, yeni çağırışları dəstəkləyən Təhsil Nazirliyi rəhbərliyinə, T-Network komandamıza xüsusi təşəkkür edirik. Əziz izləyicilər, Cənab Tuemanla söhbətə keçməzdən əvvəl sizə bir sual ünvanlamaq istərdik. Kim yeni tədris ilinə yeni hədəflərlə başlamağı planlaşdırıb? Əgər yeni tədris ilində yeni hədəflər planlaşdırmışsınızsa, xahiş edirik, plus qoyaraq bizim səsimizə səs verəsiniz. Cənab Tueman, bir daha sizə çox təşəkkür edirik. İcazənizlə söhbətimizə başlayaq. Cənab Tueman, sizin soyadınızın mənası ilə maraqlandıqda öyrəndim ki... Thank you so much for the invitation as well. İsfəndiyar bəy, zəhmət olmasa... Təşəkkür. Bir daha çox sağ olun. Cənab Tueman, sizin soyadınızın mənası ilə maraqlandıqda öyrəndim ki, Tueman idxal deməkdir. Siz də öz həyatınızda bir çox fəaliyyətləri belə demək mümkündürsə idxal etmişsiniz. Məsələn, yazıçılıq, sahibkarlıq, təşəbbüskarlıq, boş vaxtlarınızda mahnı bəstələmək, buz üstü xokkey ilə məşğul olmaq, TV verilişləri istehsal etmək və s.
Beləcə siz özünüzü idealist adlandırırsınız. Nə vaxtdan, necə və niyə idealist olmaq qərarına gəldiniz? Ümumiyyətlə, idealistəm dedikdə nəyi nəzərdə tutursunuz? Mr. Tuominen, when I became interested in the meaning of your name, of your family name, I discovered that Tuominen means import. So you have also somehow imported many things in your life. For example, writing, entrepreneurship, playing songs in your spare time, engaging yourself in ice hockey, producing TV programs, and so many other interesting stuff. So you call yourself an idealist. Since when and how and why did you decide to become an idealist? In general and in common, what do you mean by saying you're an idealist? It's a big question and meaningful for me. I've been having my own company since 1989, and what is my biggest passion is that I want to come up with big ideas, and I want to be executing them extremely well. So it's not only having ideas, but it's ideas and the execution. And I believe that you can be improving world by coming up with ideas and then doing something with them. And that has been the biggest passion of my life during the past 30 years, no matter what the industry is. Bilirsinizmi, çox maraqlı bir giriş oldu, bir müqəddimə oldu sualla bağlı. Bu sual həqiqətən də mənim üçün çox mənalı və əhəmiyyətli sualdır. 1989-cu ildən başlayaraq mən artıq şirkət sahibi olmaq və sahibkarlıq fəaliyyəti həyata keçirmək fikrindən birbaşa olaraq işlərə keçdim, əməli addımlar atdım. Böyük ideyalar gözəl şeydir. Böyük ideyaları həyata keçirmək də bir o qədər gözəldir. Və mən çox istəyirdim ki, o böyük ideyaları həyata keçirim. Və dünyanı bu böyük ideyalar vasitəsilə dəyişdirim. Dünyada böyük ideyaların təşəkkül tapmasına vasitəçi olum və bu böyük bir coşqu, bu ehtiras son 30 il ərzində mənim fəaliyyətimdə tək biznes kimi deyil, ümumiyyətlə ideyaları, böyük ideyaları həyata keçirmək eşqi ilə bu 30 ili yaşamışam. Cənab Tuomin, idealistəm dedikdə nəyi nəzərdə tutursunuz? Mr. Tuominen, so what do you imply, what do you mean by saying that you're an idealist? Well, I think that idealist believes that a positive change is possible. And I think that no matter where we look in the world is full of different kind of problems. There's a lot of discussion about education, is that we need to change education. When we are looking for the climate, we have a feeling is that there's massive problems with the climate change, climate warming, and so on. Kids are suffering from climate anxiety, and so forth and so forth. And my basic idea is that I think that all of these problems can be solved if someone has a strong idea that is implemented well, and so on. So instead of complaining, instead of blaming, instead of being negative, instead of having hatred, I want to kind of like concentrate on the problem, understand the problem, come up with an idea, and work hard to implement the idea well. So for me, idealist is an optimistic person who believes on the power of well-educated solutions, well-implemented solutions. Mənim anlayışımda, mənim məfkurəmdə idealist insan nikbin insandır. O nikbin insandır ki, problemlərin fövqündə, problemlərlə üzləşərkən düzgün təhsil vasitəsilə bu problemlərin həll olunmasına inanır. Yəni o inanır ki, bir sıra problemlər ki, bizim gündəmimizdə, bizim həyatımızda vardır. Çeşidli problemlərdir. İstər təhsil olsun, istər iqlim dəyişikliyi olsun, istər qlobal isinmə olsun. İdealist şəxs gileyləmək əvəzinə, şikayət etmək əvəzinə, ümumiyyətlə əsəbləşmək əvəzinə və hisslənmək əvəzinə o daha çox əməli işlər görmək, yaxşılığa doğru, vəziyyətdən çıxış yolu tapmağa doğru əməli işlər görməyə can atır və bu mənada o nikbin şəxsdir. O nikbin şəxs də tək sözlərlə kifayətlənmir,
o əməli işlər həyata keçirir. Çox təşəkkür cənab Toyman. İdealistlikdən danışmışkən, siz ideal təhsil sistemini necə görürsünüz? Belə bir təhsil sistemini dizayn etmək üçün nələr təklif edirsiniz? Thank you, Mr. Tomanen, for your response. Speaking of idealism, how do you see the ideal education system? What would you suggest to design and to develop such an educational system? I mean, this is such a massive area, is that I don't want to give like one sentence answers to this one. I think that we should be discussing about this for 1 week, and even that would not be enough. I think that the key thing in here is that we have to understand is that education is a really complex ecosystem consisting of many different parts, and we have to be really humble when we are trying to make the change happen. We have to accept that it won't happen overnight. It cannot happen top down, meaning is that we have to be listening kids, we have to be listening teachers, we have to be listening principals, we have to be listening parents, we have to try, we have to analyze, we have to improve, and so on. But I would say that even if we have a feeling is that we need to make the change happen fast, I think that we also need to have a sense of patience. And I like the expression urgent patience or patient urgency, no matter how you want to call it. Meaning is that you understand is that we need to make the change happen quite fast, but at the same time, we need to be really careful on not to mess up the whole of the system. Because if you are trying to force change too fast and so on, and for example, as a result, teachers become overworked, get a sense of burnout and so on, the whole system collapses. So I would say is that be bold, be passionate, but be also humble and patient. Bilirsinizmi, bu çox nəhəng sualdır. O qədər nəhəng sualdır ki, burada bir mənalı cavab vermək mümkün deyil. Yəni bu suala bir cümlə ilə cavab vermək mümkün deyil. Bu mövzuda həftələrlə danışsaq belə kifayət etməyəcəkdir. Mövzu çox əhatəlidir. Təhsil özü kompleks bir məsələdir. Onun bir çox hissələrdən ibarətdir. Onun bir çox tərkib elementləri vardır. Və təbii ki, bu qədər miqyaslı məsələni bir gün ərzində, bir gecə ərzində dəyişmək qeyri-mümkündür. Burada bütün tərəfləri nəzərə almaq lazımdır. Onların fikirlərini, onların baxışlarına nəzərə almaq lazımdır. İstər valideynlər, istər müəllimlər, istər tələbələr, şagirdlər, məktəb inzibatçıları, direktorlar və s. Digər tərəfdən, burada müəyyən mənada, sözün yaxşı mənasında təvəzzökar davranmaq lazımdır. Nə mənada? Yəni, başa düşmək lazımdır ki, burada səbirli olmaq çox vacibdir. Dəyişikliklər qeyd etdiyim kimi tez baş verməyəcəkdir. Əgər biz sistemdə islahat aparmaq, dəyişiklik etmək istəyiriksə, burada qətiyyətli olmalıyıq, amma səbirli olmalıyıq. Yəni, qətiyyətli səbir və yaxud səbirli qətiyyət. İstədiyiniz şəkildə bunu dəyişə bilərsiniz, amma hər bir halda məna eyni olacaqdır. Və bilirsiniz, bir də bir məqam var. Burada ehtiyatlı davranmaq lazımdır ki, bu sistemi yəni vurub göz çıxarmayaq da, sistemi dağıtmayaq. Yaxşılıq etmək əvəzinə daha da kəskinləşdirə bilərik, ağırlaşdıra bilərik. Sadəcə bir misal gətirim. Sistemi siz təkmilləşdirmək istəyə bilərsiniz, amma o qədər əlavələriniz olar ki, zavallı müəllim bu yükün altında əziləcəkdir. Müəllim əziləcəksə, bütün sistem əziləcəkdir. Odur ki, qeyd etdiyim kimi, israrlı olmaq lazımdır, qətiyyətli olmaq lazımdır, amma digər tərəfdən də bu əzmlə yanaşı səbirli olmaq lazımdır. Cənab Toyman, müəllim demişkən, sizin vətəndaşı olduğunuz Finlandiyanın təhsil təcrübəsi də bütün dünya üçün nümunə olaraq göstərilir. Sizcə Finli müəllimləri uğurlu edən nədir? Mr. Tomanen, speaking about the teachers, the faculty members, the educational experience of Finland, which you are a citizen of, which you are a national of, is also shown as the role model for the entire world. So what do you think, what specifically makes Finnish teachers successful?
again, I think that there is no one simple answer. I think one key thing in here is that we have a really good teacher education, and we have many people who want to be teachers and so on. So people who are seeking to be teachers have good education even before they go to the teacher training programs. And once they graduate, the quality of the teachers is really high. But I would say that even more important is that the whole system is built on trust, meaning is that we trust teachers, we give them a lot of freedom, we give them a lot of independence. And that's why most of the teachers stay in the job for the whole of their life. Whereas in many other countries, we were discussing yesterday, is that, for example, in the US, UK, many teachers are leaving the occupation because they have a feeling is that there's too many tests, people don't trust them, there's a lot of suspicion and so on. So I would say that it's a combination of having really good teacher education and then having a sense of trust for the teachers and so on. I think that you need to have both. Bilirsinizmi, bu suala da bir mənalı cavab yoxdur. Yəni sadə cavab yoxdur. Finlandiyada müəllimlərin uğrunun səbəbləri arasında mən müəllim təhsil, müəllim hazırlıq səviyyəsinin yüksək olduğunu qeyd edə bilərəm. Finlandiyada müəllimlərin təlimi, onların hazırlığı ilə bağlı çox yaxşı bir sistem oturuşmuşdur və bir çox insan Finlandiyada müəllim olmaq istəyirlər. Və qeyd etmək istərdim ki, müəllim proqramları vardır. Yəni müəllimlər üçün ixtisas artırma, təlim proqramları vardır və bu proqramlardan öncə təməl müəllim təlim və tədris proqramları çox yüksək səviyyədədir. Bununla yanaşı bir digər amil də etibardır. Yəni Finlandiyada müəllimlərə çox böyük etibar var, etimad var və bu səbəbdən də Finlandiyada olan müəllimlər öz işlərinə həyatları boyunca bu işdə qalırlar. Halbuki biz dünən bu barədə də danışırdıq. Böyük Britaniyada, ABŞ-da bir çox müəllimlər öz peşələrini tərk edirlər. Ona görə ki, həddindən artıq çox müəllim testləri var. Yəni müəllimlərin bu kvalifikasiyası ilə bağlı imtahanlar, testlər onları yorur, usandırır və cəmiyyətdə sanki onlara qarşı inamsızlıq var. Halbuki məhz bu iki amil, yəni müəllim proqramlarının, müəllim təhsil, tədris proqramlarının yüksək səviyyədə olması və müəllimlərə qarşı etimadın yüksək olması həmin bu uğurun əsas amilləridir. Cənab Tömen, siz söhbətlərinizin birində qeyd etmişsiniz ki, həyatım boyunca təşəbbüskar olmuşam. Təşəbbüskar olaraq təhsildə təşəbbüskarlığı artırmaq, şagirdlərin təşəbbüskarlığını inkişaf etdirmək üçün nələr təklif edirsiniz? Mr. Tomanen, in one of your conversations, you mentioned that you always been an initiative-taking person throughout your life. You have been taking initiatives. So what would you offer as the person who has been taking initiatives throughout his entire life? What would you offer to enhance initiative-taking in education? How should we boost the taking of initiative in students? Great question, and not a simple one. I think that in many countries, how we think about education is that I think that we sort of like overthink, meaning is that we are concentrating so much on reading, thinking, and we are not doing enough. I think that we should bring more action, more things that you are doing, practical things, doing things with the society, going outside of the school to the curriculum. So for me, the initiative, the growth mindset comes from doing something and being successful and learning from doing. So more doing and less thinking, even though I'm a big fan of critical thinking as well. Cəfər bəy, çox gözəl sualdır və yenə də gözəl sual olmasına yanaşı sadə sual deyil. Mənim zənnimcə biz məktəb, ümumiyyətlə təhsil sistemində həddindən artıq çox düşünürük, həddindən artıq çox nəyəsə təhlil edirik, safçürük edirik,
oxuyuruq, düşünürük, amma konkret əməli işlərə keçmirik. Bizə daha çox bu əməli addımlar, işlər həyata keçirmək lazımdır. Təhsilin bir tərəfini cəmiyyətə yönləndirmək lazımdır. Cəmiyyət arasında, cəmiyyət içində, ictimaiyyətdə tədbirlər görmək lazımdır. Yəni, kurikulumdan kənar, tədris proqramından kənar fəaliyyətlər də çox vacibdir. Biz praktiki təcrübə əsasında da öyrənməliyik. Tək nəzəriyyədə məktəbdə oxumaqla, öyrənməklə deyil, həmçinin də praktiki fəaliyyətə də müraciət etməliyik. Çox zaman biz bunun əksini görürük. Yəni, məktəbin bir növ hüdudları içində qalırıq, cəmiyyətə və əməli işlərə keçmirik. I can give one example. One of our innovations in 100 is Design for Change, innovation from India. And what is the basic idea of the innovation is that, for example, if there's say problems in the park next to the school, it's dirty and so on. First, the children, they have to make interviews. They have to understand what is the problem. Then they come up with the solution. Then they are cleaning the park. Then they are making a video of the cleaning. And then they are sharing the video with the world, and they are getting positive feedback from the world. And I think that if kids get that kind of experiences, that I understood the problem, I came up with the solution, I did something, and I got positive feedback, I think that will create the growth mindset that you were talking about. Sizə bir misal da göstərə bilərəm. Əslində bu innovativ bir yanaşmadır ki, biz onu Hindistandan mənimsəmişik, Hindistanın təcrübəsindən istifadə etmişik. Deyək ki, məktəblərin yerləşdiyi ərazidə parklarda olan vəziyyət, parkların çirkli vəziyyətdə olması, zibillənmiş vəziyyətdə olması, bu parkların təmizlənməsi ilə əlaqədar olaraq məktəblilərin, uşaqların fəal iştirakı. Yəni, uşaqlar bu sorğularda, müsahibələrdə iştirak edirlər, parkın nə üçün zibilləndiyini araşdırırlar, yəni bunun səbəblərini araşdırırlar, digər addımlar atırlar, parkı təmizləyirlər, parkı təmizləmə kampaniyası ilə bağlı video çəkirlər, bu video görüntüləri sonradan paylaşırlar. Yəni, nəticə etibarilə şagirdlər və uşaqlar problemi müəyyən etmək, onu təsvir etmək, onu anlamaq, onu çözümləmək, yəni onun həll yollarını tapmaq kimi bütün mərhələlərdə iştirak edirlər, yəni praktiki cəhətdən iştirak edirlər. Bu kimi yanaşmalar düşünürəm ki, çox faydalıdır. Cənab Töymen, elə yeri gəlmişkən sizin yaratdığınız və rəhbəri olduğunuz 100 Qlobal Təşkil Təşkilatı da hər il dünyada ən ilham verici və innovativ ideyanı araşdırıb paylaşır. Beləliklə, siz təhsildə dəyişiklik yaratmağa çalışırsınız. 100 vasitəsilə təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? Mr. Tominen, speaking about the 100 Global Education Organization, which you're a founder of, you're the head of the 100 Global Education Organization that explores and shares the most inspiring and innovative ideas in the world every year. So you are trying to introduce a change in education. So what is the main idea you promote in education through 100 Global? Like I mentioned before, so much of the discussion around education is negative. We are blaming teachers. We say that the education is old-fashioned and so on and so on. And we want to change this kind of discussion, because whenever we are analyzing things that are happening in classrooms all over the world, there's problems, of course, but there's also a lot of beautiful things. So what we want to do is that we want to identify beautiful things that are happening in the classroom, and we want to give them the visibility they deserve. And what is our goal is that any teacher anywhere in the world can be inspired about the beautiful work that is happening in classrooms all over the world. And I think that that kind of positive message is desperately lacking from the global education discussion at the moment. Cəfər bəy, bilirsinizmi? Dünyada təhsil sistemi ilə bağlı olaraq bir çox negativ xarakterli müzakirələr, söhbətlər var. Bir çoxları müəllimləri günahlandırırlar, müəllimlərdən gileylənirlər və s. və ilaxır. Yəni bu negativ ismarıcılar, negativ mesajlar çoxdur.
Biz isə tam əminik ki, sinif otaqlarında, siniflərdə problemlər var, bəli, amma problemlərlə yanaşı həmçinin də çox gözəl şeylər də baş verir. Və biz çox istəyirik ki, bu düşüncəni müəllimlərə çatdıraq ki, sinif otaqlarında dünya səviyyəsində digər ölkələrdə çox gözəl praktikalar var və istənilən müəllim bu praktikalardan ilhamlana bilər. İlham alıb özü də sinifdə bu pozitiv, müsbət yanaşmanı tətbiq edə bilər. Cənab Toyman, 100 təhsildə dəyişiklik yaratmağı hədəfləyir. Dəyişiklik elçisinə çevrilmək istəyən müəllimlər 100-dən necə faydalana bilərlər? Ümumiyyətlə, dəyişiklik elçisi və ya təhsil innovatoru olmaq istəyən müəllimlərə tövsiyələriniz nələrdir? Mr. Tomanen, 100 aims to create change in education. So how can teachers who want to become an ambassador of change, how can they benefit from 100? In general, what are your recommendations to the teachers who want to become a change ambassador or the initiator of the educational change, or so to be the initiative-taking teachers in education system? First of all, is that we want to be discussing with all levels. We want to be discussing with the Ministry of Education, and we want to be discussing with people who are responsible for the education in one city. For example, if the city of if any city in Azerbaijan or the whole country of the Azerbaijan would be interested in teaching creativity or increase the role of the social emotional learning or mental health or improve the assessment and so on, we are more than happy to help and say that, okay, this is what is happening in Finland, this is what is happening in the US, this is what is happening in Australia, this is what is happening in Latin America. And then you could be excited analyzing is that, okay, this might not work in Azerbaijan, but these two are actually quite interesting. And then together with you, we would kind of like be helping you to select and understand what kind of things are happening in the world that could be of value to you. And then when we are discussing about the teacher level, we don't think that one teacher can be implementing innovations in classroom. That happens extremely seldom. But we are having 100 ambassadors, and we are having ambassadors from over 110 countries. We have 1,000 teachers, and any teacher in Azerbaijan is more than happy to join us if they want to be part of the global movement, and if they don't want to be sharing information and discussions with teachers coming from other countries as well. Cəfər bəy, bu sualla da bağlı bizim bu 100 təşkilatımız bir mənalı olaraq bütün səviyyələrdə işbirliyinə çalışır. Və biz Təhsil Nazirliyi olsun, həmçinin də şəhər səviyyəsində təhsil siyasəti ilə bağlı qərarları qəbul edən tərəflər olsun, onlarla işbirliyi keçirmək əzmindəyik. İstənilən mövzu, yəni təhsilə aid olan istənilən mövzu, yəni burada sosial məsələlər, psixi sağlamlıq məsələləri və yaxud da ki, təhsildə kreativ yanaşmalar mövzusunda dünya səviyyəsində istər Finlandiya, Avstraliya, ABŞ və digər dövlətlərdə toplanmış təcrübələri paylaşmaq əzmindəyik. Təbii ki, bu təcrübələrdən bəziləri Azərbaycana uyğun ola bilər, digərləri uyğun olmaya bilər. Amma uyğun olanların arasında onların tətbiqi ilə bağlı biz yenə də aidiyyatı qurumlarla işbirliyi həyata keçirmək, bu seçimləri həyata keçirməkdə kömək etmək əzmindəyik. Bizim sıralarımızda artıq yəni 110 ölkəni təmsil edən 1000-dən çox müəllim vardır ki, bunlar bizim bu sizin də qeyd etdiyiniz kimi səfirlərimizdir, müəllim səfirlərdir ki, artıq bu qlobal bir hərəkətə çevrilibdir və Azərbaycandan istənilən müəllim bu qlobal hərəkatda bizə qoşula bilər. Ümid edirik ki, üzvləriniz arasında Azərbaycanlı müəllimlərin də sayı tezliklə artacaq.
Cənab Toyman, Handritdə sosial və duyğusal öyrənmə önə çəkilir. Təhsildə sosial və duyğusal öyrənmənin təmin edilməsi üçün hansı addımların atılması lazımdır? Mr. Toman, and we hope that soon the number of Azerbaijani teachers who join this global movement will grow. And speaking about the social and emotional components, social and emotional learning, which particularly stands out in 100. So what steps do we take to ensure social and emotional learning in education? Well, actually, what we are doing at the moment is that we are doing a global spotlight with Lego Foundation where we are trying to understand what is happening around the world, what kind of social emotional learning innovations and initiatives are happening at the moment, and are they impactful and scalable? And we have been researching, analyzing over 400 innovations, and our aim that we will be selecting 30 of those so that anybody can know what happens. But I think that if we are looking for what is happening with children in practically all continents, there's a lot of anxiety. There's climate anxiety, anxiety towards uncertainty, some kind of mental health issues, depression, and so on. So I think that it's really fundamental that if we want our kids to be flourishing in an uncertain world, I think that we need to be increasing the teaching of social emotional skills as soon as possible, because otherwise, if the education system is kind of like providing kids which are successful in tests, but they are mentally not feeling well, I think that it's not a great education system. I think that you need to have both. Cəfər bəy, biz elə hal-hazırda qlobal miqyasda təhsil sistemi ilə bağlı bir təhlil həyata keçirməkdəyik, bir araşdırma həyata keçiririk. Bu araşdırmanın məqsədi dünya səviyyəsində təhsil sahəsində olan mövcud innovasiyalardır. Yəni xüsusilə sosial emosional təhsillə bağlı olan innovasiyalardır. 400-dən çox belə innovasiyanı təhlil edəndən sonra onun arasında ən yaxşı 30-unu seçəcəyik. Amma mən sizinlə artıq bu erkən nəticələri paylaşa bilərəm. Aparılan araşdırmalar və sorğular əsnasında görürük ki, sosial emosional proseslər deyəndə təhsildə uşaqları daha çox narahat edən məsələ iqlim dəyişikliyidir və digər bir məsələ uşaqların psixi sağlamlığıdır. Yəni depressiya, ruh düşkünlüyü kimi halların çoxalması uşaqlar arasında təhsillə bağlı həmçinin və iqlim dəyişməsi məsələsi. Yəni, bilirsinizmi, uşaqları təhsillə yanaşı həmçində sosial emosional bacarıqları da aşılamaq mütləq lazımdır və bunu mümkün qədər tez etmək lazımdır. Əgər təhsil sistemində nailiyyətlər olacaqsa, amma sosial emosional bilik sahəsində axsamalar olacaqsa, bu nailiyyətlər davamlı olmayacaqdır. Uşaqlara digər biliklə yanaşı, həmçində sosial emosional biliklər də aşılanmalıdır mütləq olaraq. Cənab Toyman, sizin çox diqqət çəkici çağrışlarınızdan biri də belədir. Dünyanın ən böyük problemlərindən biri olaraq özümüzü dinləmək yerinə başqalarını daha çox dinləməyə fokuslanmışıq. Özümüzün yaxşı dinləyicisi olmaq üçün hansı tövsiyələrinizi bizimlə bölüşə bilərsiniz? Ümumiyyətlə, yaxşı həyat kitabının müəllifi olaraq sizcə yaxşı həyatın açarı nədir? Mr. Tolmanen, thank you. One of your noteworthy invitations is to focus on yourself. Sometimes we are over-focusing by listening to others. And this is one of the biggest challenges. We need to be able to focus on ourselves as well. So we need to be able to listen to our voices. So what recommendations can you share with us to be a good listener of our own? In general, as the author of a Good Life book, what do you think is the key to a good life? Big questions. I would love to say is that good life is different for each and every person. And so I think that I would love to avoid giving one advice to anyone.
good life is a life where people have a feeling is that they are achieving meaningful things. Meaning is that they have some sort of feelings that I live life which has purpose. I'm doing things which excite me, and I have some sort of sense that I'm growing, something is happening, and so on. And for one person, it might be coming from teaching. For one, it's having a great relationship. For one person, it can be sports. One person is trying to fight the climate change and so on. So it's different for each and everyone. But I think that a good life is not an easy life. Good life is not a life without problems. Good life is life where, like I mentioned, you do things which you find meaningful, and you are in peace with yourself, meaning is that you are proud of the things you do in most of the days. And I think that one of the fundamental skills we should be giving to kids is that they have sense of self-efficacy, meaning is that I myself can make a change happen in my life. And then the listening is another one thing, and I can be getting back to that one in a minute. Böyük nəhəng sualdır, əhatəli sualdır. Çox güman ki, burada bir resept yoxdur. Yəni, yaxşı həyatla bağlı olaraq hansısa bir düstur, bir formula yoxdur. İnsanların yaxşı həyat anlayışı fərqlənir, insanlar fərqləndiyi qədər. Amma zənn edirəm ki, yaxşı həyat bir çoxları üçün mənalı həyatdır. Yəni, elə bir həyatdır ki, orada məqsəd var, orada hədəf var. Və bu məqsəd, hədəflərə, amaclara doğru can atma var, çalışma var, coşqu var. Yəni, həyatda əgər coşqu varsa, nəyisə həyata keçirmək, nəyisə nail olmaq coşqusu varsa, təbii ki, o həyat daha mənalı, daha dolğun, daha yaxşı olur. Bir insan üçün bu, misal üçün, münasibətlər ola bilər, ailə münasibətləri, tərəf müqabilində olan münasibətlər. Digər insan üçün bu idman sahəsi ola bilər. Başqaları üçün bu iqlim dəyişikliyinə qarşı mübarizə ola bilər. Yəni, digərləri üçün təhsil sahəsi ola bilər. Hər bir halda yaxşı həyat, rahat həyat demək deyil, sadə həyat demək deyil. Yaxşı həyatda problemlər olmalıdır. Yəni, problemsiz həyat yaxşı həyatdır anlamı eyni deyil. Sadəcə siz etdiklərinizdən qürur duyursunuzsa, yəni etdikləriniz sizə rahatlıq gətirirsə, qürur verirsə, bu deməkdir ki, siz həqiqətən də yaxşı həyat yaşayırsınız. Və biz bu keyfiyyətləri də yeri gəlmişkən övladlarımıza da aşılamalıyıq. Onlar da həyatlarının dəyərini və özlərini dinləmək qabiliyyətində olmalıdırlar ki, sualınızın bir hissəsi ondan ibarətdir. Mən indi həmin o məsələyə ətraflı dayanacağım, toxunacağım. And then, when you were asking a great question about listening, I would like to kind of like take one step further. And I think that maybe the key question is not listening. The key question is to be truly interested, to be curious. Because if I have a feeling is that I have valuable thoughts, I'm excited about what you will say. I think that there's so many things which I don't know about you, and I'm excited to know more, then I will be listening. But if I have a feeling is that I'm mostly excited about my own opinions, then even if I train how to listen, it's not going to be kind of like honest. So for me, it should go for kids, it should go for people, it should go for people who are you working with. But it also could be about animals, trees, and so on. So I think that we should be curious about the life around us. And we should be listening, we should be seeing, we should be smelling, we should be hearing. There's so many things which we could be doing if we would be a bit more curious. Sualınızın bu hissəsinə cavab olaraq mən biraz da irəli gedərək cavabımı verəcəm. Çox vacibdir ki, bizim uşaqlar, bizim övladlar tək dinləməklə işlərini bitmiş hesab etməsinlər. Onlar maraqcanlı olsunlar. Yəni, maraqcanlı olub dünyanı kəşf etmək coşqusu olsun onlarda. Ətrafda baş verənləri kəşf etmək coşqusu olsun.
Əgər bu coşqu olmasa, onlar sadəcə özlərini dinləsələr, təbii ki, burada hansısa bir inkişafdan danışmaq mümkün olmayacaqdır. Odur ki, istər uşaqlar, istər insanlar, istər ətrafımızda olan flora və fauna, heyvan və bitki aləmi olsun, bunları kəşf etmək həqiqətən də çox coşqulu olmalıdır. Yəni, biz çalışmalıyıq ki, ətrafda baş verən o qədər maraqlı hadisələr var, onları kəşf edək. İstər baxaraq, izləyərək, dinləyərək, qoxusunu alaraq, iynəyərək və digər üsullarla. Cənab Toyman, həm də qeyd etmişsiniz ki, özünüz haqqında nə çox böyük, nə də çox kiçik düşünün. Siz böyük şeylər etmək istəyirsinizsə, özünüzə inanmalısınız. Ancaq eyni zamanda özünüzə gülməyi bacarmalısınız. Özünüzü çox da ciddiyə almayın, deyilmişsiniz. Niyə belə düşünürsünüz? Ümumiyyətlə, sizcə bu düşüncə tərzini uşaqlara nə dərəcədə aşılayırıq? Mr. Tomanen, you also noted that it is key to think about yourself, neither too big nor too small. So you have to believe in yourself, you have to confide in yourself, but if you want to do great things, at the same time, you have to be able to laugh at yourself. So do not take yourself too seriously. Why do you think it is so? In general, to what extent do we instill this way of thinking in children? I think that now, especially with the time of social media, what we are doing all the time is that we are comparing ourselves with others. We have a feeling is that my life is not as good as this person's life. His vacations are better and his home is more beautiful and his robots are bigger than mine and so on. So I think that we should have some sort of self-irony, meaning is that sometimes I'm envious, sometimes I'm a bit too overconfident and so on. And I think that we should deeply understand that each and every person in life, no matter how confident they appear, are having same kind of worries about themselves than I'm having. So everyone are worried is that do people like me and they are having this kind of worry. So if we understand is that everyone are trying their best, everyone are having same kind of worries, I think that it could be giving you sort of like sense of feeling is that I don't have to be confident every day and so on. I might be having worries, I might be doubting myself, and I'm still okay. And that's sort of like, for me, the key thing is that you should be having some sort of lightness towards yourself, so that you are not taking yourself too seriously, because we all have the problems and it's okay. Bilirsinizmi, sosial şəbəkələrdə, xüsusilə sosial şəbəkələrin bu qədər geniş vüsət alması ona gətirib çıxarır ki, insanlar bir-birlərini müqayisə edirlər. Yaşam tərzlərini müqayisə edirlər. Və istər-istəməz elə fikirlər yaranır ki, filan kəsin gözəl istirahəti var, mənim yoxdur, filan kəsin evi, imkanları gözəldir, məndə zəifdir, filan kəsin evlərində filan aparatlar var, robota texnika var, məndə yoxdur və s. Bütün bunların fövqündə, bütün bunların fonunda özünə qarşı bir növ bu fikirlərə ironiya ilə yanaşmaq, özünə o bir növ gülmək, istehza etmək də müəyyən mənada yaxşıdır. Nə üçün? Çünki əslində həmin insanların da sizin qədər narahatlıqları var. Onların da özünə məxsus narahatlıqları, gileyləri vardır. Onları narahat edən qayğılar vardır. Heç kim qayğısız deyildir. Və bunu anlayandan sonra bir növ sizin üzərinizdə o yük, sizi presləyən o yük yüngülləşmiş olur. Ona görə müəyyən mənada bu fikirlərə yumorla yanaşmaq, özünə gülmək və anlamaq ki, bu həyatda heç də hamı qayğısız deyil, hamının özünə məxsus qayğıları vardır. Bu sizə bir növ psixoloji cəhətdən o yüngüllük gətirəcəkdir. O mənada faydalıdır. Cənab Toyman, insanların adətən müxtəlif şikayətləri olur. Məsələn, vaxtım və maddi imkanlarım məhduddur. Olmaz, mümkün deyil fikirləri
fikirlərini tez-tez eşidirik. Necə edək ki, şagirdlər qəlibləşmiş bu fikirlərdən uzaq keçsinlər? Ümumiyyətlə, siz özünüz üçün necə imkanlar yaradırsınız? Bir sahibkar olaraq bu barədə bizə hansı tövsiyələrinizi paylaşa bilərsiniz? Mr. Tominen, people usually have different complaints, and we often hear the idea, of my time and my financial possibilities are limited. Like, no, it is not possible. It is impossible for me to do this and that, to live this and that way. How to make students to grow away, if you like, from these stereotypes, from these stereotyped ideas? In general, what opportunities do you create for yourself? I mean, how the people should create opportunities for themselves to be away from such misperceptions? Well, again, big question. I think that these are the fundamental questions that we all face in life, and there is no easy solution for these. I think, first of all, I think that the key thing is that the teacher, him or herself, have to believe it, meaning is that they have to have the mindset is that I can make the change happen even if I'm having difficulties in my life and so on, because kids are learning from the model. But what I'm kind of like trying to teach my own mind is that I have this attitude is that things don't happen to me, they happen for me. So no matter what happens, if I break my leg, if my company goes to bankruptcy, if I lose my job and so on, I try to have a feeling that, but maybe something great can come out of this one. And then I stop, reflect, and try to think is that, okay, what great things could come out of this one? And then when I'm having a couple of these ideas, it's kind of like slowly starting to open up. Another thing which I would love to raise is the attitude of gratitude, meaning is that quite often when we say that everything is wrong in my life, actually most of the things are extremely well in your life, but you are just complaining. So I would say that try to identify each and every day also to the things that are well in your life and be grateful. And if you have that kind of attitude, actually you start to see beautiful things every day in your life, no matter what the situation is. And I don't want to be kind of like saying that people don't have difficulties, they do, but most of us do have difficulties and so on. And that's the way life is. So try to see positive also when the life is complicated. Cəfər bəy, yenə də bu çox fundamental, çox nəhəng sualdır. Digər sualların olduğu kimi. Təbii ki, biz hamımız müəyyən çətinliklərlə üzləşirik və heç də bu sualla da bağlı bir mənalı hansısa çözüm və həll yolu yoxdur. Amma bütün çətinliklərə rəğmən, bütün çətinliklərə baxmayaraq müəllim mütləq olaraq inanmalıdır ki, o sinifdə, auditoriyada, tələbələrdə, şagirdlərdə dəyişiklik yarada bilər. Baxmayaraq ki, özünün hansısa çətinlikləri var. Çünki nəticədə tələbə və şagirdlər, onlar müəllimin dediyi ilə yanaşı onun hərəkətlərini də, onun etdiyini də təqlid edirlər. Və mən həyatdakı mənim fəlsəfəm belədir ki, mənimlə baş verənlər müəyyən səbəbə görə baş verir. Yəni, hadisələr elə-belə baş vermir. Bu hadisələrdə mənim üçün fayda da vardır. Mən həmişə bu faydanı axtarıb tapmağa çalışıram. İstər sınmış ayaq olsun, əzilmiş xəsarət hadisəsi olsun və yaxud da ki, şirkətimin iflasa uğraması olsun. Bütün bunların fonunda müəyyən bir təbii ki, fayda var. Və siz bunu oturub daha ətraflı düşünəndə o faydaları sonradan görmüş olursunuz və bu zaman daha yaxşı anlayırsınız ki, səbəblər nədir, nəticələr nədir. Odur ki, mən təbii ki, başa düşürəm insanların həyatlarında bir çox çətinliklər, bir çox hadisələr vardır. Amma yenə də qeyd etdiyim kimi, siz pozitiv düşündükcə, nikbin düşündükcə, daha gözəl şeyləri həyatda olduğunu görə biləcəksiniz və bu sizə yeni üfüqlər açacaqdır, yeni imkanlar yaradacaqdır. Nəinki siz durmadan yalnız gileylənsəz, negativə özünüzü yönəltsəz, təbii ki, bu da mənfi nəticələr gətirəcəkdir ardınca.
Cənab Tomen, çox maraqlı çağırışlarınız üçün sizə bir daha təşəkkür edirik. Və yeri daha doğrusu siz bir məsələnin üzərində daha dərindən dayanmaq istərdik. Siz təhsildə praktikanın əhəmiyyətinə xüsusi vurğu etdiniz və elə yaxşı həyatdan danışmışkən, sizcə məktəb həyatını həyat məktəbinə çevirmək üçün başqa nələr etməliyik? Nə tövsiyə edirsiniz bizə? Thank you for the wonderful insights. What else should we do to actually transform the life in school to the life which is full of the takeaways, of the positive takeaways? So how do we transform the life in school to the life that is full of positive takeaways? What else should we do? What will be your recommendations? I think that each and every day is full of possibilities. You know, we quite often think that the system is something massive and it's really difficult to change the system. And up to a certain extent, that's true. But at the same time, system consists of people. So I think that any teacher in the school can change any kid's life for good any day, and so on. So I think that we should have the mindset is that even when sometimes change feels difficult, every day, every hour, we can make a positive, long-lasting change happen. So my point would be is that even if it feels difficult, let's try new things and accept that not everything works. Bilirsinizmi, sistem özü-özlüyündə təbii ki, onun nəhəng olduğunu nəzərə alaraq onu dərhal dəyişmək çox çətindir. Bununla yanaşı hər bir sistemin aparıcı oyunçuları vardır və bunlar insanlardır. Hər bir sistemin təməlində onu həyata keçirən, onu dövr edən insanlardır. Və burada çox vacib məsələ məhz insanların beyinlərində olan o dərrakədir, şuurdur, məfkurədir. Burada insanların o yanaşmasını, o şuurunu dəyişmək çox vacibdir. Elə bir şuur formalaşmalıdır ki, sistemin nə dərəcədə nəhəng və çətin olmasına baxmayaraq mən dəyişiklik edə bilərəm və bu dəyişikliklər də nəticə etibarilə müsbət təsiri ortaya qoyacaqdır. Yəni, belə bir düşüncə tərzi həqiqətən də dəyişiklik yarada bilər. Cənab Toyaman, bu yaxında həmkarlarla Zeytun və təhsilin əlaqəsini müzakirə edirdik. Belə bir qərara gəldik ki, təhsil kimi Zeytunun da faydası tükənməzdir. Həm də Zeytun insan potensialı kimi çox şaxəlidir. Belə ki, Zeytunu həm yeyirik, həm yağından istifadə edirik. Tibbdə də Zeytunun xüsusi yeri var. Ən maraqlı məqam isə odur ki, Zeytun təhsil kimi həmişə yaşıldır. Zeytun yağı istehsalı ilə məşğul olan biri olaraq, Zeytun və təhsil əlaqəsi haqqında siz nə düşünürsünüz? Ümumiyyətlə, necə edək ki, insan öz potensialının zənginliyini kəşf etsin? Bu baxımdan təhsil prosesində hansı dəyişikliklər zəruridir? So, Tomanen, recently we were talking about the relationship between the education and olives with our colleagues. And there are so many common features between the education and olives, actually. I mean, let's take the benefits of education. These benefits are limitless. There are inexhaustible number of the benefits of olives too. You know, olives, they are like a multidiscipline, if you like, a plant, multidiscipline species, just like the human potential. We eat both olives and we use the olive oil. And the olives are used for the medication purposes, for cosmetic purposes. So, and the most interesting thing is that the olives are always green. So to the certain extent, they are kind of eternal, just like the human capacity. And what do you think about the relation between olives and education as someone engaged in the production of olive oil? In general, how do we do? I mean, what we do so that the person can discover the richness of his or her potential? In this regard, what changes are necessary in the educational process? Thank you. Such a beautiful question. I love education and I love olive trees, and I could be discussing about this for ages, but maybe I'll say one thing is that
there's only so much you can see of the olive tree, meaning is that beyond above the ground, you see the tree, you see the leaves, you see the olives, but huge amount of the tree is actually below the ground, the roots and everything. And it can be just as big below the ground as it is above the ground. And I think that it's same with each and every person, meaning that we should always understand is that in each and every person, there's so much more than we can see. And we should sort of like keep in mind is that I'm only seeing a small fraction of this person in the classroom. And unless I'm spending time with this person, unless I'm really excited about things, there are many things which I will never ever see. And I think that comparing trees and education, I think that that's also a crucial thing as well. Çox gözəl sualdır, Cəfər bəy. Həqiqətən də mən təhsili də çox istəyirəm. Zeytun ağaclarını da çox istəyirəm. Bunlar haqqında uzun-uzadı sevə-sevə danışa bilərəm. Amma bir şey mən xüsusilə qeyd etmək istərdim ki, zeytun ağacları kimi təhsil də və təhsildə olan insanlar da tək gördüyünüz kimi deyil. Yəni zeytunun gövdəsi, onun budaqları, yarpaqlarını biz görürük, üst hissəsini. Amma alt hissəsində də kökləri və kök sistemi də çox maraqlıdır bu ağacın. Və hər bir insan da müəyyən mənada bu zeytun ağacına bənzəyir. Biz insanları tək gördüyümüz kimi deyil, yəni biz onları kəşf etməliyik. Xüsusilə müəllimlər sinif otağında, dərs zamanı hər bir uşağın ayrıca bir şəxs olduğunu, hər bir uşağın onun da budaqlarını, onun da o resurslarını görmək, tanımaq çox vacibdir. Bu mənada həqiqətən də təhsil sistemi bir növ həmin o ağaca, zeytuna bənzəyir. And another thing which I want to say is that, for example, in Italy, where we have house, we have olive trees, and 3 years ago, in the winter, a lot of snow came, and then it freezed around the leaves, and as a result, all the leaves dropped from the olive trees, and many people thought that they are dead and so on. But then after 2 or 3 or 4 years, actually they started to come back, and today they are just as good as they were earlier. So also I think that this is something we have to keep in mind when we are talking about human beings. So we can have an extremely difficult year for some reason and so on, but we have so much power in ourselves. So if we wait a couple of years and so on, we will start to flourish again. And we should keep this in mind, is that even when it feels dark, the light will come as well. Bir şey də qeyd etmək istərdim, Cəfər bəy. İtaliyada 3 il bundan öncə belə bir hadisə baş vermişdir. Çox ağır bir qış olmuşdur və çox miqdarda yağıntı olmuşdur. Hava da mənfi olmuşdur, ağaclar donmuşdular və bir çox zeytun meyvələri ağacdan donmuş halda, çürümüş halda yerə tökülmüşdü. Ağaclar da əziyyət çəkmişdi. Bir çox insanlar düşündü ki, artıq bu ağacların ömrü bitdi. Yəni, onların heç bir faydası olmayacaq. Amma bilirsinizmi, 3-4 il bunu keçəndən sonra, üstündən 3-4 il keçəndən sonra bu ağaclar özlərinə gəldilər, yenidən çiçəkləndilər, yenidən yarpaqları yaşıllandı, yenidən meyvə verdilər. Əvvəlki kimi, yəni bəhrələri də, məhsulu da yaxşı oldu. Nə demək istəyirəm? İnsanlar da bəzən elədir. Biz də bəzən çətin dövrlər yaşayırıq, çətin sınaqlardan keçməli oluruq. Amma insandakı potensial o qədər zəngindir, insanın imkanları o qədər zəngindir ki, biz çətinlikləri də keçməyə, aşmağa qadirik və daha da güclü olmağa qadirik, bütün bu çətinliklərə baxmayaraq. Özünü kəşfdən danışmışkən, məsələn, sizin çıxışlarınızın birindən götürdüyüm bir qeyddir. Siz deyirsiniz ki, mən özümü həmişə ac saxlamağa çalışıram. Məndə inkişaf etmək, fikirlər və yaradıcılığı davam etdirmək üçün həqiqi bir istək və arzu var. Və məni digər insanlardan fərqləndirən xüsusiyyət odur ki, mən bilirəm yerinə, mən bilmirəm sözündən də istifadə edirəm.
Well, talking about this creativity and eagerness, one of your ideas is you always keep yourself hungry for ideas. You always keep yourself eager for the ideas. And instead of saying that I know something, you prefer rather to explore things and pretend that you don't know things and then to discover new things and to be jealous and to be curious, if you like, for knowledge. Yeah, it's correct. And you said is that I pretend that I know, I don't know. And actually, I know that I don't know. So I'm a big fan of saying is that I don't know, and because I don't know what will happen with the COVID. I don't know what will happen with my life. I don't know what will happen with 100. I don't know what will happen 60 minutes from here, and so on. So I love to say that I don't know. I love to say maybe. I love to see let's see, and so on. I think that the key thing in here is that we should be excited about the fact that we don't know, because that's the essence of the creativity for me as well. Haqlısınız Cəfər bəy, tamamilə doğrudur. Mən bilmirəm kəlməsini istifadə etməkdən çox xoşbəxtəm. Bilirsinizmi, mən bilmirəm mənim həyatımla nə baş verəcək, bilmirəm COVID-19 ilə bağlı vəziyyət necə olacaq, bilmirəm bir saat keçəndən sonra nə hadisə baş verəcək və bu məni daha da coşğulu edir. Həyatın bax bu müəmmalığı, onun gözəlliyinə dəlalət edir, həyatın müəmmalığı. Və mən çox zaman ola bilər, baxarıq, görərək kəlmələrindən istifadə edirəm. Belə yanaşma mənə dünyanı kəşf etmək bir coşqusu verir, həvəsi verir. Çünki dünya müəmmalıdır, həyat müəmmalıdır, öncədən söyləyə bilmirsiniz və onu kəşf etmək həvəsi yaradır. Cənab Toyman, başlanğıcdakı texniki çətinliyi nəzərə alaraq yekun 4 sualı sizə ünvanlamaq istəyirəm icazənizlə. Having in mind, Mr. Toman, and having in mind that we had some technical failures at the inception, we have very last 4 questions, if we may. If you don't mind, please bear with us. Fine. Thank you so much. Cənab Toyman, sizin həyatınızda yaradıcılıq əsas xəttlərdən biridir. Təhsildə yaradıcılığın, yaradıcı zəkanın inkişafı üçün əsas nəyə diqqət etməliyik? Yaradıcılığı təhsilin mərkəzinə necə gətirə bilərik? Kreativ direktor olaraq, ümumiyyətlə, yaradıcı zəka, yaradıcılığın ABC-si, ideyalar necə meydana çıxır kitablarının müəllifi kimi bu barədə nələr deyə bilərsiniz? Mr. Toman, creativity is one of the main lines in your life. So what is the main focus for the development of education and creative intelligence? How can we bring creativity to the center of education as a creative director in general? The creative intelligence, how do ideas come into being? What can you say about this as the author of this beautiful book? I think that we should not take it too seriously. I think that the essence of creativity is consisting of so many things I have said during this interview. Like, you know that you don't know, you want to try new things, and you accept that not everything works. And I think that quite often when we are trying to improve education, we are saying that yes, but how do we know that it works? And in many of the cases, if you try something new, you don't know, and that's not a bad thing. So I think that we should accept this, that if we want to be improving any area of life, not everything works, and that's a good thing, because you are learning so much also from the things that didn't work. So my take in here would be is that try new things, accept that not everything works, and laugh to yourself. Bilirsinizmi, bir şey qəbul etmək lazımdır ki, bəzi şeylər dərhal alınmaya bilər. Bununla yanaşı, yeni təcrübələrə can atmaq lazımdır. Bundan usanmamaq, çəkinməmək lazımdır. Özünü müxtəlif sahələrdə sınamaq yaxşıdır. Yəni, uğursuzluqların olması sizdə ruh düşkünlüyü yaratmamalıdır. Onlar sizi yeni kəşflərə sövq etməlidir. Cənab Toyman, bəs yaradıcı zəka hansı
xüsusiyyətlərə sahib insanda öz əksini daha çox tapır? Kimdir yaradıcı insan? Necə edək ki, təhsil müəssisələri yaradıcı insanı yetişdirməkdə axsamasın? Mr. Tominen, what features do you think creative intelligence is reflected in a person? Who is a creative person? If we characterize the creative person, who is that person? What kind of abilities he or she should have? How to make sure that the educational institutions are not disrupted? How to make sure that these institutions are comprised of people with creative intelligence? Again, going back to everything we have been talking in here, first of all, I think that each and every person is creative. But sometimes in our life, something happens, no one believes in us, we are getting a lot of negative feedback, and our creativity sort of shuts down. So for me, the creativity is almost exactly the same as growth mindset. And for me, growth mindset means that you have a confidence that no matter what happens in my life, I can come up with ideas, I can solve problems, I have something valuable to say, and so on. So for me, creative person is a person who believes that he has valuable ideas that can change the world. So I think that it goes back to self-efficacy, self-confidence, curiosity, growth mindset, and so on. And I think that all of those are linked towards each other. And I think that one of the key things in here is also to be able to laugh at yourself, because if you want to be creative, if you want to be doing new things, you have to accept that not everything works. Bilirsinizmi, bu sualın cavabı əvvəlki sualların cavabları ilə də uzlaşır, kəsişir. Hər bir insan kreativdir, hər bir insan yaradıcıdır. Sadəcə olaraq həyatımız boyunca müəyyən hadisələr baş verir və biz o kreativlik və yaradıcılıq ruhunu bir növ itirmiş oluruq. Həyatımızda baş verənlərə baxmayaraq, biz inanmalıyıq ki, problemləri həll edə bilərik və problemləri həll etmək bacarığı bizdə vardır. İdeyalara, sahib olduğunuz ideyalara, fikirlərə, amallara inanmaq çox vacibdir. Burada düşüncə tərzi çox vacibdir. Yəni, bir tərəfdən maraqcanlı olmaq lazımdır, özünə inanmaq, özünün səmərəli ola biləcəyinə inanmaq çox əhəmiyyətlidir. Bütün bu dəyərlərə sahib olan insanlar, düşünürəm ki, uğurlu ola bilərlər. Çox vacibdir ki, yəni digər tərəfdən bir şey də qəbul edək ki, bəzən müəyyən addımlar özünü doğrultmaya bilər. Bəzən gördüyünüz işlər dərhal səmərə verməyə bilər və bu tam normaldır. Yeri gəlmişkən, mənim ideya müəllifi olduğum Əvvəlki sən olma, yeni sən yarat kitabında sizinlə etdiyimiz müsahibələrin birində çox maraqlı bir məsələyə toxunmusunuz. Qeyd edirsiniz ki, əgər bir şey birinin həyatını yaxşılaşdırırsa, deməli o şəxs yaradıcıdır. Və yaradıcı insan həm də öyrənməyə dərindən arzu duyan, etdiyi şeyi sevən, ancaq başqa şeylərə də həyəcanlanan, hər şeylə maraqlanan bir insandır. Well, in the book that I am the author, and which is also based on our previous interview, titled "Be a New Yourself Instead of Remaining the Old Yourself," there are some ideas like on being a creative person who loves and who is curious for new attempts, who is actually has the feeling of self-efficacy, but at the same time, despite all the achievements, he still or she is still eager and hungry for the new developments, new initiatives, and he excites every time when he sees the opportunity. Cənab Toyman, təhsil işçilərini qayğılandıran suallardan biri də odur ki, təhsildə yaradıcı düşünmə bacarığı önə çəkildiyi zaman yaradıcılığın qiymətləndirilməsi necə aparılmalıdır? One of the key concerns of the educators is the evaluation and assessment of the creativity. When the creativity is being brought to upfront, how should this creativity skill, if you like, should be measured, how it should be evaluated? Maybe it shouldn't.
bəlkə də heç qiymətləndirilməməlidir. Baxmayaraq ki, ön plana çəkilir, bəlkə də heç qiymətləndirilməməlidir. Bəlkə o hansısa xüsusi şəkildə qiymət verilməməlidir həmin o yaradıcılığa. Cənab Tömen, yekun olaraq yeni çağırışlar proqramının əsas top bir sualını səsləndirmək, ənənəvi bir sualını səsləndirmək istəyirik. Təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, sizcə bu çağırışlar nələrdən ibarət olar? Mr. Tuominen, the last but not least question, this is the traditional question that we always ask at the end of the program. If we compare the new challenges in education to the 8-pointed star, what will these challenges consist of? What will be the points of that star, if you like? I'm having this is a big question, so I go through all my 8 areas quite fast. So the first one would be is that for me, a great education system is it's equal. So it's able to provide quality education for all. So the number one is inequality. That's a big challenge. The second one is that education, so much of the education has been mass education. And I think that the future of education should be more personalized. And maybe I stop here. Mən sadalayacağım, bir-bir deyəcəm. Birinci, çatımlı təhsil sistemi olmalıdır. Yəni, bərabər imkanları olan təhsil sistemi. Çünki təhsil sistemi getdikcə genişlənir və burada keyfiyyətli təhsilin hər kəs üçün çatımlı olması bu ulduzun bir tərəfidir. Ulduzun digər tərəfi odur ki, təhsil indiyə kimi kütləvi olmuşdur. Amma mən düşünürəm ki, gələcəkdə təhsilin fərdiləşməsi məsələsi də ön plana gələcəkdir. Then we need to be teaching new kind of skills, and I'll give you 2 examples. One is social emotional skills, mental health, and so on. And then the other one is civic education, talking about things like sustainability, diversity, racism, and so on. So I think that we need to be adding these new kind of things to the curriculum. Digər məsələ, biz kurikuluma həmçində yeni bacarıqları əlavə etməliyik. Yeni bacarıqlar deyəndə sizə misal gətirə bilərəm. Onlardan birincisi sosial, emosional və psixi sağlamlıq bacarıqlarıdır. Digər bir bacarıqlar, bunlar isə daha çox ictimai vətəndaş bacarıqlarıdır. Söhbət, yəni dayanıqlı inkişafdan gedir, söhbət cəmiyyətdə olan müxtəliflikdən gedir, irqçiliyə qarşı mübarizədən gedir, bu kimi məsələlər və bunlarla bağlı olan bacarıqlar. Bu ulduzun 3-cü tərəfidir. Then 4 more. First, actually the question you were asking about assessment of creativity. I think that if and when we want to be teaching new kind of things in schools like empathy or creativity or curiosity and so on, we have to accept that we cannot and we shouldn't measure all of these. We have to accept that in good life, not everything can be measured and so on. So I think that we should get rid of the obsession for testing everything. And then another question is something we already touched in the beginning, which is a crucial role of the teachers, meaning how do you get good teachers, how do you re-educate teachers, and how do you keep them motivated? Digər bir məsələ, ulduzun 4-cü güşəsi əslində əvvəl verdiyiniz sualla da uzlaşır. Yəni, müəllimlərdə bu kreativliyin qiymətləndirilməsi, yaradıcılığın qiymətləndirilməsi. Bilirsinizmi, təhsildə yeni fənlərin tədris olunması, yeni bacarıqların tədris olunması, misal üçün empatiyadır, məlumat canlılıqdır, yəni dünyanı kəşf etmək coşqusudur, istəyidir, kreativlikdir. Bu kimi fənlər və yaxud bu kimi bacarıqlarla bağlı heç də mütləq deyil ki, siz hər bir şeyi ölçəsiz, hər bir şeyi test edəsiz. Yəni, həyatda heç də bütün məsələləri, bütün fənləri test etmək, onu imtahan etmək, onu qiymətləndirmək mümkün deyil. Yəni, bunları biraz sərbəst buraxmaq da lazımdır. Digər məsələ isə müəllimlərin o həll edici roludur. Yəni, təhsil prosesində müəllimlərin həll edici rolunu mütləq nəzərdə saxlamaq lazımdır. And 2 last things. First of all, is that we are learning all the time so much more about how human beings learn.
And I think that we have to be more open for all these discoveries. So I would say is that we have to be more brave in testing new kind of pedagogies in teaching. And then the last one would be the role of the parents. I think that we should have so much more parental engagement in education. Mən nəhayət son iki ulduzun güşəsini toxunmaq istəyirəm. Onlardan altıncısı bu pedagogika sahəsində olan yeni kəşflər, yeni yanaşmalardır. Ümumiyyətlə, insanların həyatları boyunca hansı şəkildə öyrəndiklərini, təhsil aldıqlarını, inkişaf etdiklərini nəzərə alaraq pedagogika sahəsində də yeni yanaşmalar işlənib hazırlanmalıdır. 8-ci, sonuncu isə bu valideynlərin roludur. Valideynlərin rolu mütləq olaraq hər bir təhsil mərhələsində nəzərə alınmalıdır və bununla hesablaşmaq lazımdır. Əmrəmsə, mən 7 saydım, ola bilər mənim səhvim olsa. Əslində 7 deyildi, orada 4-cüdə 2 dənə idi. Bir tərəfdən yəni bu meyarlarla bağlı idi ki, işte bütün meyarları ölçmək mümkün deyil. Digəri isə müəllimlərin təhsil prosesində olan həlledici roluydu. Orada 4-lə 5 getdi, birlikdə getdi ona görə. Çox təşəkkür edirik cənab Toyman. Hörmətli çağırışlar, yeni çağırışların növbəti buraxılışının sonuna yaxınlaşırıq. Fürsətdən istifadə edərək cənab Toymanə və tərcüməçimiz Mətin Axundluya, eləcə də Təhsil Nazirliyinin rəhbərliyinə bir daha xüsusi təşəkkür edirik və yekunda da ənənəyə sadiq olaraq bir hekayəni də dilə gətirmək yerinə düşər. Bir gün evinin açarını yolda itirən adam, açarını axtaranda ona sual verirlər ki, açarı harda itirmisən? Deyir ki, qarşıdakı qaranlıq yolda. Növbəti sual gəlir, bəs niyə açarı qaranlıq küçədə yox, işıqlı yolda axtarırsan? O da deyir, düşündüm ki, bura işıqlıdır, daha tez taparam. Halbuki qaranlıq yolda, yola da işıq saça bilərdi özü. Hörmətli yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri problemin həllini düzgün yerdə axtarmaq, qaranlığa bir şam yandırmaqdır. Elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Buyurun Mətin mənim. So we would like to thank you, Mr. Tomanen. Thank you for your valuable insights, for your valuable thoughts. And we would like to thank to the interpreter as well. Well, we follow the tradition. At the end of the program, we share the story about the person who was looking for the keys that he lost from his apartment, and he's been looking for the keys somewhere in the middle of the road, and the people were wondering, why are you looking for the keys in the road? I mean, where did you actually lose your key? And he said, I lost my keys in the dark place, but I'm looking for the keys in the illuminated part of the road. And that's the logic. You have to bring the light into every angle, into every road and street of your life, making sure that you can illuminate your life journey all the way long. Finding the right keys at the right moment. So thank you for your participation. Thank you so much for the invitation. It was a pleasure. Mən də böyük məmnuniyyətlə iştirak etdim. Məni dəvət etdiyinizə görə təşəkkür edirəm. Thank you so much again. Good night, everyone. Good night. Xeyirli axşamlar hər kəsə, sağ olun.